Yenil gecəsi burada oturmuşduk, yev içirdik. Süfrədən də məlum olduğu kimi. Üzr istəyirəm, yoldaşım da gəlmişdi maması gilə, yəni gətmişdim maması gilə. Burada yev içirdik, yoldaşım zəng elədi ki, düş gedək. Dedim 3 saatlik SMS götür, mən də ona tam bir dənə siqaret çəkim. Bax elə burada durmuşdum, bir dənə siqaret yandırdım, gördüm, bax, bərdən ayına bir nəfər qışqırdı ki, salam mölökü. O belə. Bu da qardaş, şıxının bıçağıdır. Olur da arada mən bundan alıram, istifadə edirəm də məhəllədə çörək zad kəsməyə. Mən nə bilim bu qətl hadisəsinə vasitə olacaq. Xoş 5-5-15 soruşmadım kimdir. Çatan kimi lar-çılar 2 dənə vurdum. Yerindəcə nasmir keçindi. Qardaş hay həşir düşdü, dava qırğın. O vurduğumun dostu gəldi ki, mən dostumu göndərmişdim ki, bir dənə siqaret yandırsın. Sən onu saxladın. Vallah bilməmişəm. O mənə xoş desəydi ki, qardaş yandıranın var, mən sıraz ona çıxardıb yandıran verərdim. Yox, belə peşman da öləm, nəyin peşmançılığını çəkəcəm ki? Qırğa söhbət Dövdül dava döl, adicə bir münaqişədən çaxnaşmadı. Mən onu soxmuşam, öldürmüşəm. Peşman da öyləm qardaş. Heç vaxt elədiyim hərəkətə görə peşman. Qardaş bir dəqiqə. Heç vaxt